intihara bərabər çatılır və böyük günah sayılır. Müsəlman hər yolla öz sağlamlığını və həyatını qorumalıdır. Allahın verdiyi cana qıymaq, istər zor və əziyyət yolu olsun, istərsə də ağrı sular olsun. Məsələn, qəsdən zərərli dərman qəbul etmək, xəstə orqanının sıradan çıxmasına şərait yaratmaq dinimizdə yol verilməzdir. Bu yüzden hətta siqaret çəkməyəndə sağlamlığa təhlükə törətdiyi və bir sıra qorxulu xəstəliklərə yol açdığı üçün haram sayılırlar. Müsəlman alimləri həmçə bu prinsipə riayət etmiş, öz sağlamlıqlarını pis vərdişlərə pus etməməyə çalışmışlar. Hətta bir çoxları üçün tərcih edilməsi deyilir mümkün görünən siqaret kimi vərdişi də alimlər canlarına ziyan olduğu barədə yəqinlik əldə etdikdən sonra bir dəfəlik tərk etmişlər. Allahın verdiyi bizə canı qoruyub saxlamalıyıq. Mənim də sözüm var. Buyurun. Mənim səhv
qonşularda oyanır. Normal yatmadığım üçün daim yuxulu oluram. Atamı çox sevirəm, onun çox yaşamasını, sağlam olmasını istəyirəm. Kitabdan oxumuşam ki, siqaret çəkənlər çox yaşanır, tez xəstələnirlər. İstəyirəm ki, bütün atalar daim öz övladlarının yanında olsunlar. Heç bir zaman ayrılmasınlar. İstəyirsiniz ki, sizə bir məlumat verim, elə isə dinləyin. Uşaqları siqaret tüsündən qoruyun. Bu haqda sizə biraz məlumat verəcəyəm. Siqaretin böyük bəlalarından biri də onun pasiv şəkildə yayılmasıdır. Siqaret çəkənin yanında durmaq və ya onunla təmasda olmaq nəticəsində tütünün zəhərli maddələri insan orqanizminə daxil olur. Bu da pasiv siqaret çəkmə adlanır. Bundan ən çox əziyyət çəkənlər isə uşaqlardır. Siqaretin fəzalarını bilməyən uşaqlar onun tütünü qəbul edirlər. Bu da onlarda mənfi təsir göstərir. Onu infeksiyalara yoxudur. Əgər hər hansı bir valideyn siqaret çəkirsə, öz övladı ilə təmasda olarkən nəfəs alanda belə uşağa mənfi təsir göstərir. Tədqiqatlar müəyyənləşdiriblər ki, uşaqlarda infeksiyanın yaranması 13% ətrafdakıların siqaret çəkməsi nəticəsində yaranıb. Hakim əmrlər, kömək edin! Bu siqaretinə cəza verin ki, dağıtalar onu heç vaxt əldə edə bilməsinlər. Sağ olun, deyəcəklərim bu qədər. Sosial sferada mübarizə aparmaq lazımdır. Bu iş elə də asan iş deyil. Uzun illər siqaret çəkən insana bunun zərərli olduğuna anlatmaq çox çətindir. İnsanların sağlamlığına aminə, mən siqaretin hamının gözü qarşısında o dayandırılması təklifini verirəm.
Şahidlərin ifadələri dinlənilərək məhkəmə etdi. İşi diqqətlə izlədi. Siqaret insan və insanlığın zəhərlənməsində, ekologiyanın körlənməsində, yer üzündə yanğınların yaranmasında günahkar əsəb edilir. Buna baxmayaraq günahkar öz günahını boynuna almadı və bağışlanması rica etdi. Bütün eşitlər iddiamları əsas götürərək məhkəmə etdi. Siqareti günahkar hesab edib və orta öndürülməsi qərarını verib. Qərar qətidir. Əf qəbul olunmur. Məhkəmənin qərarı tez bir zamanda yerinə yetirilsin. Məhkəmə heyəti isə ürəyinə daş bağlayaraq çox ağır cəza verdi. Müdafiəçi olmaqma baxmayaraq bu cəza ilə mən də razıyam. Güman edirəm ki, bugünkü proses həm mənim, həm də sizlər üçün faydasız olmadı. Siqaret çəkməyin zərərini bilərəkdən ondan istifadə etdiyimiz halda ağlımızın səsinə qulaq asaq, ataq siqaret olan meyilimizi bu oda siqaretlə birlikdə yandıraq. Yeni həyata siqaretsiz başlayaq. Bir dəfə belirmiş ömrümüzün